Assalamu alaikum. Mən ismim Kibal Muhammedcan. Mən Data Okul Mərkəzində Android dasturlaş kursunda okuyumam. Mən gəlirəmə 2 aydan köpürək okuldu. Hazır bizə birinci ay devamında Java dasturlaş dilini öyrəndik. Və ikinci ayda başlayıb Android Studio'da Android platforması üçün application'larını düzeltişini başladık. Hazırda mən özüm proyektim üstündə işləyib tutmam. Mənim işləyib duran proyektim vazifası telefondaki özünüzə gerek olan faylları bir cayda cəmləyən halətdə faydalanmaq mümkün. Məsələn, nəsə küb işlədən koşkla, ya ki isə gerekli olan videola, rəsimlə, kitab buluşu mümkün. Şu projenin içində saklanıp duradı. Yəni telefon içindən başqa yerlərdən qıdırıb yürməyisiniz. Həməsi bir cəhətdə cəmləngən halətdə oladı. Proyektimi üzüb başlanıma bir həftədən köpürək vaxt oldu. Bu okul mərkəzə gəlişimin səbəbi ictimai tanımaqlardan güzətib barədim və ağamın birini bitirik gitkən, onun təfsiyyəsinə binan mən birə gəldim. Proqramir önündən taşqarı köpürək trading sahasına qızqaman, yəni kriptovaluta, birjala, çit dillərini öyrəniş, şunlara qızqaman. 3 ay içində demək qoyğan maqsadım şu sahanı ustazımızdan yaxşılab öyrəniş. Hazırda yenə onlayn dükan, yəni onlayn mağazinini, proyektini rejiləşdirib tutman, texnikə satadım. Şu proyektin işləyiş niyyətim var. Data, əcayib IT okul mərkəzi. Həmə şəraitləri yəgə, ustazlar, mentorlar, həməsi təcrübəli Android dəsturlaşına mentor Cəlal İmamədinov. 6 illik təcrübə yəgə və ustazına bilimə, güclükinə şübhə yox. Çünki cüdəyəm, yaxşı örgən edədilər və da bizəni köpürək örgənişimiz üçün köp nərsəni örgət tutdular. Yadda kararlı proyektdən biri bu timer API sağımız. Yəni şu mövzu mənim üçün ən çəyə qızıqarlı boğan. Data Okul Mərkəzində şu işləb durğan Bərçəyə rəhmət aytaman. Ustazımıza, şu deyə Bərçə adamlara, qrupadaşlara, əlbəttə, həmə gəlmək.